Ağstafada qanlı olay yaşandı. 24 yaşlı gənc bıçaqlandı. Qadının 20 min manatlıq qızılını soyğunçuluqla ələ keçirdilər. Sərhədçilər külli miqdarda narkotiki qanunsuz dövriyədən çıxarmağa nail oldular. Salam, hər vaxtınız xeyirli olsun. Hadisəyə Vüsalə Cəmalın təqdimatında baxırsınız. Bu saat olan ən son olaylarla, qanun pozuntuları, naqis əməllər, bədbəxt hadisələr barədə ən son xəbərlərlə qarşınızdayıq. İndi irəliyən dəqiqələrdə bir-bir diqqətinizə çatdıracağım. Bakı Şəhər Prokurorluğu ötən gün Nəsimi rayonunda baş verən lift qəzası ilə bağlı məlumat yayıb. Hadisə Nəsimi rayonu ərazisində yerləşən Nəsimi 3 mənzil mülkiyyətçilərinin müştərək cəmiyyəti tərəfindən idarə olan 10 mərtəbəli yaşayış binasında qeydə alınıb. Cəmiyyətin idarə heyətinin sədri Sultan Məcid Əzizovun texniki təhlükəsizlik qaydalarına əməl etmədən verdiyi göstəriş əsasında lift təmir edilərkən kabina 9-cu mərtəbədən şaxtaya düşüb. Nəticədə orada təmizlik işləri aparan Mahirə Yusifova aldığı xəsarət Ətlərdən elə hadisə yerində dünyasını dəyişib. Nəsimi rayon prokurorluğu və rayon polis idarəsində əməkdaşları dərhal həmin ünvana gedərək məhkəmə tibb ekspertizasının iştirakı ilə hadisə yerinə və meydə baxış keçiriblər. Şahidlər dindirilib və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Fakta görə rayon prokurorluğunda cinayət məcəlləsinin 314.2-ci səhlənkarlıq, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin edilib. Sultan Məcid Əzizov iş üzrə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Ağstafada bıçaqlanma hadisəsi olub. Rayonun Sadıqlı kənd sakini 24 yaşlı Agil İskəndərov naməlum şəraitdə bıçaqlanıb. Yaralı xəstəxanaya yerləşdirilib və əməliyyat olunub. Vəziyyətinin orta ağır olduğu bildirilir. Hadisənin kim tərəfindən və hansı səbəbdən törədilməsi ilə bağlı araşdırmalar aparılır. Şəkidə isə 62 yaşlı kişi bıçaqlanıb. Axşam saatlarında Şəki şəhəri Həzi Aslanov küçəsi ev 3 ünvanında yaşayan Əkrəm İsmayılov döş qəfəsinin kəsilmiş, deşilmiş bıçaq yarası xəsarəti ilə rayon mərkəzi xəstəxanasına daxil olub, onun üzərində cərrahi əməliyyat aparılıb. Məlumata görə İsmayılov mübahisə zəminində bacısı oğlu tərəfindən bıçaqlanıb, fakt araşdırılır. Görülən bilinən o idi ki, dayıya, böyüyə, əzizə əl qaldırılmaz. Çox təəssüf ki, bax, belə xoşa gəlməz hallar da yaşanır. Təbii ki, qəzəbin, hirsin əsrinə çevriləndə insan həmişə bəlaya düşür və başqalarını da bəlaya salır. Onun üçün hövsələ ən böyük nemətlərdən yəqin ki, biridir. Balakən rayonunda isə tamamilə başqa bir hadisə baş verib. İki nəfərin xəsarət almasıyla nəticələnən bədbəxt hadisə qeydə alınıb. 60 yaşlı Əlxan Xipiyev və Tülük kənd sakini 71 yaşlı Ali Xəlilov müxtəlif dərəcəli bədən xəsarətləri ilə Balakən rayon mərkəzi xəstəxanasına daxil olublar. Məlumata görə onlar özlərinə məxsus bağda qoz çırpan zaman ehtiyatsızlıqdan ağacdan yıxılaraq müxtəlif sınıq xəsarətləri alıblar. Hər iki şəxsin vəziyyəti göstərilən tibbi yardımdan sonra orta ağır qiymətləndirilir. Polis isə faktı araşdırır. Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının sayıqlığı və peşəkarlığı sayəsində külli miqdarda narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Sərhəd qoşunlarının Göytəpə Sərhəd dəstəsinin xidməti ərazisində yardımlı Aruz kəndi istiqamətində əməliyyat axtarış tədbirləri keçirilib. Vaz 2107 və Mercedes markalı avtomobillər baxış üçün saxlanılıb. Bu zaman Mercedesin sürücüsü tabesizlik göstərib və Masallı rayon istiqamətində hərəkət edərkən 1 kilogram narkotik maddəni vasitəni əraziyə atıb. Qarşılıqlı əlaqədə olan Masallı rayonu polis şöbəsinin əməkdaşları həmin avtomobili saxlayıblar. Maşında olan bir nəfər şəxs polis əməkdaşlarının qanunlu tələblərinə məhəl qoymayaraq meşəli əraziyə qaçıb. Əraziyə və avtomobillərə baxış zamanı 8600 qram heroin və tiryəkə bənzər narkotik maddə aşkar olunub. Saxlanılan vətəndaşların şəxsiyyətləri dəqiqləşdirilib. Onların yardımlı rayon sakinləri 44 yaşlı Habil Şirbəyev və 35 yaşlı Zaur Qurbanov, eləcə də Salyan sakini 25 yaşlı Malik Ağayev olduğu müəyyən edilib. Hadisə yerindən qaçan 4-cü şəxsin axtarışları aparılır. Fakt üzrə cinayət işi açılıb.
4 gün ərzində Dövlət Miqrasiya Xidməti tərəfindən qanunsuz miqrasiyaya qarşı keçirilən tədbirlər zamanı 92 əcnəbi saxlanılıb. Bunlardan 18-inin Azərbaycan ərazisində gəlişinin bəyan edilmiş məqsədlərini pozduqları, 5-inin qeydiyyat ünvanı üzrə yaşamadığı, 69-unun isə ölkə ərazisində qanunsuz yaşadığı müəyyən edilib, 68 nəfər barəsində inzibati qərar qəbul edilib, digər əcnəbilərin Azərbaycan hüdudlarından kənara çıxarılması istiqamətində müvafiq tədbirlər görülür. Davam eləyək. Bir neçə uğurluq faktının üstü açılıb. Paytaxt sakini olan bir qadının qızıl əşyalarını soyğunçuluq yolu ilə almaqda şübhəli bilinən şəxs yaxalanıb. Nərimanov rayon polis idarəsi 16-cı polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində sentyabrın 8-də paytaxt sakini olan qadının 20 min manat dəyərində qızıl əşyalarını soyğunçuluq yolu ilə almaqda şübhəli bilinən Xırdalan şəhər sakini Arif Bayramov saxlanılıb. Binəqədi rayon polis idarəsi 6-cı polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə sentyabrın 27-də rayon ərazisindəki evlərdən birindən 500 manat və 2000 manat dəyərində qızıl əşyalar oğurlamaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş Bakı şəhər sakini Anar Həsənov və Sabirabad sakini Xəqani Abbasov da saxlanılıb. Sabahil polisi də əməliyyat keçirib. Rayon polis idarəsi 9-cu polis bölməsinin əməkdaşları tərəfindən sentyabrın 30-da rayon ərazisindəki evlərdən birindən 2000 manat dəyərində qızıl zinət əşyaları oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini Cəmil Mahmudov yaxalanıb. Bütün faktlarla bağlı araşdırmalar davam etdirilir. Doğrudan da maraqlıdır bu hadisələri törədən insanlar. Yəqin ki, əvvəldən bilirdilər ki, qanunu pozurlarsa, deməli, ondan qaçış yoxdur. Qanun mütləq onları hardasa o haqq, ədalət nizamına o çəkəcək, tərəzisinə çəkəcək. O zaman bu naqis əməllərə nə ehtiyac var? Hələ onların içərisində məhkum olunanlar, əvvəl azadlığından məhrum olunanlar da var. Bu da üzücüdür doğrudan da, düşündürücüdür həm də. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 3 saylı Regional Ekologiya və Təbii Sərvətlər İdarəsinin əməkdaşları tərəfindən İmişli rayonunun Qaraqaşlı kəndi ərazisində icazəsiz ova cəhd edən şəxs saxlanılıb. Araşdırma zamanı brakonyerin İmişli şəhər sakini Rüstəm Ələsgərov olduğu müəyyən edilib. Faktla bağlı Rüstəm Ələsgərov barəsində protokol tərtib olunub, inzibati qaydada 1000 manat cərimə edilib və ov tüfəngi ondan götürülüb. İsmayıllı rayonunda isə ani qığılcım fəlakət törədib, yanğın olub. Hadisə İsmayıllı Qəbələ yolunun 7-ci kilometrliyində yol kənarında istifadəsiz köhnə tikili olan fermada qeyd alınıb. Ziya Həsənova məxsus fermanın 1600 kvadrat metrinin 200 kvadrat metri çardaq hissəsi yararsız hala düşüb. Binanın içərisində təxminən 750 kiloya yaxın 50 bağlama ot yanaraq külə dönüb. Yanğının söndürülməsi üçün əraziyə İsmayıllı rayon yanğından mühafizə xidmətinin 2 yanğın söndürən maşını və 10 nəfərdən ibarət şəxsi heyəti cəlb edilib. Fermanın 1400 kvadratı və yaxınlığında olan tikililər xilas edilib. Faktla bağlı İsmayıllı rayon polis şöbəsi araşdırma aparır. Oktyabrın 4-dən 5-nə dək daxili işlər orqanlarında qeyd alınan cinayət və hadisələr haqqında statistik məlumat açıqlanıb, 106 cinayət faktı qeyd alınıb. Onların 15-i istizlərlə açılıb. Əvvəlki dövrlərdən bağlı qalan 14 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 25 nəfər, o cümlədən mülki hüquqi öhdəliklərin icrasından yayındığına görə 1 nəfər, borçlu şəxs qismində axtarışda olan 11 nəfər saxlanılaraq aidiyyat üzrə təhvil verilib. Avtomobil yollarında 2 yol nəqliyyat hadisəsi baş verib ki, nəticədə 5 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 5 qanunsuz saxlanılan silah sursatla bağlı bir fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 23 nəfər isə saxlanılıb. Belə, hadisənin bu dəfəki buraxılışında da çatdıracaqlarımız bunlardan ibarət idi. Buraxılışımız sona yetsə də fəaliyyətimiz davam edir. Yenə də ən son olaylar barədə xəbərlərlə hadisədə sizi tanış eləyəcəyik. Çalışın vicdanınıza və qanuna sadiq qalın. Çünki azadlıq naminə, ən gözəl nemət naminə buna dəyər. Sağ olun, salamat qalın deyirəm.